Requiem aeternam dona eis Domine. Seni sevenlerin hamısı öldü, küçə davalarında, həbsxana künclərində. Çoxsu da rənglərini gizlədib sirr apardı işlərində. Requiem aeternam dona eis Domine. Biz sovetlərdə seksin olmadığı vaxtlarda dünyaya gəlmişik. Bizi leyləklər gətirib dimdiklərində uzaq ölkələrdən, kərəm rəklərindən tapıblar bizi. Biz yaradılışı belə bilmişik. Atam da anamın sevişdiyini biləndə nifrət eləmişdim ikisinə də. Atamdan zəhləm getmişdi. Bilmirəm. Deyəsən zəhləm gedir ələqə. Biz cinsimizin kişi olması ilə öyündük. Yaxşı oğlana, pis oğlana bölündük. Bıçaq da çıxardıq küçə davalarında, qızlara söz attıq bulvarda, dalanlarda, Elşad Xoseyyik, I love break yazdıq divarlarda. Mavilərə, şampuncıqlərə ilişdik, şöbəyə düşdük, Kazbek'de içdik. Bizə adam ola bilmədik qardaşım. Neçə uşaqlıq dostumu itirdim anabacı söhbətində. Əlimdə təsbihim dayanmışam sənin intihar etdiyin evin tinində. Requiem aeternam dona eis Domine. İlk dəfə mənə yazılmayan bir məktub mənim ünvanıma gəlib. Gedirəm, haqqınızı halal edin. Bu ölkə, bu dünya mənə görə deyil. İlahi, necə ağırdı. Anama deyərsiniz ki, onu çox sevirəm. Mən xoşbəxt olmağa gedirəm. İlahi, dəhşətə gəlirəm. Səni sevənlərin hamısı hüzünlü. Hamıya əzab qoyub getmişsən ömürlük. Bu dünya mənim rənglərimi daşıyacaq qədər deyil rəngli. Biraz əsəb, biraz narahatlıqla baxıram yazdıqlarına. Tanrının belə ehtiyacı var sənin məsum dualarına. Son sözün əlvida. Arxanca söyənlərin hamısı öldü. Elə gözümün qabağında qapqarı oldu üzləri. Amma başları üstündə ağlayan oğlan uşaqlarının maviyə çalırdı gözləri. Ölkə yaxşı oğlana, pis oğlana bölündü. Sevinən oldu ölümünə. Hələ bir maska keçirdi üzünə. Hamı bölündü cəhalətin rənginə. Sənin günahın neydik? Ömründə bircə dəfə heç kəsə bıçaq çıxarmamışdın, dayanıb küçədə qızlara söz atmamışdın, tum qabığı tüpürməmişdin heç kəsin üzünə. Unutma, fürsət düşəndə Tanrıya pıçılda, rənglərin göy qurşağıydı. Səni gizlində ən çox ağlayan, rənglərini gizlədən, dostlarını daşamasan məhlə uşağın idi. Requiem aeternam dona eis Domine.